asker, o can emaneti, o demaneti. ...18 yaşını əsker libası əynində hərbi hissədə tamamlayan əsker. Qəhrəman şəhid. Kim deyil? 44 günlük vətən müharibəsinin 21 gününü düşmənlə üzbəüz döyüşən... ...Beyləqan rayonunun Təzəkənd kəndinin iyid evladı. Bəli, düz eşitdiniz. 18 yaşlı şəhid. Bayramov Səddam Ələddinoğlu. Onun döyüş yolundan danışmaq mənim üçün çox şərəflidir. Alından güllə yarası alsa da, yenə də düşmən üzərinə şığıyan gənc əskərin qəhrəmanlıqları haqda eşitdiklərim məni birbaşa onun xidmət etdiyi hərbi hissiyə apardı. Komandirləri və döyüş yoldaşları ilə Səddam haqqında xeyli söhbət etdim. Tabor komandirinin şəxsi heyətlə iş üzrə mavini Kapitan Misadiq Zeynalovun dilindən bunları eşitdi. Səddam Bayramovun nümunəvi əskər olması və döyüş yolu hərbi hissəmizdə bütün şəxsi heyətə nümunə göstərilir. O döyüşdən əvvəlki bütün təlimlərdə də fiziki və psixoloji hazırlığını yüksək səviyyədə göstərmişdir. Tağım komandiri baş leytenant Toğrul Sadiyev söylüyür ki, hər zaman birinci olmağa çalışan, digər yoldaşlarından fərqlənən nümunəvi əskərlərimdən biriydi. Plamyotçuydu. Vətən müharibəsi başlayan gündən mənim yanımdaydı. Biz müdafiə mövqeyində idik. Səddam Bayramov düşmən mövqeyini təyin edir, mənə məlumat verir, mən isə artilleriya qüvvələrimizə koordinat verirdim. Verilən bütün tapşırığı daimi layiqincə yerinə yetirməyə bacarırdım. 15 oktyabrda növbəti dəfə bizim taborumuza hücum əmri verildi. Səddam bu döyüş əmrini eşidəndə sevincindən yerə göyə sığmırdı. Gözləmə mövqeyindəki postumuzu yeni gələn könüllü döyüşçülərə təhvil verib hücuma keçdik. Qaravədi meşəsi deyilən yerə yollandıq. Tabor komandiri Ramı Taciyev şəxsi heyətə dedi, şükür olsun ki, bizə də döyüş əmri verildi. Səddam öndə getmək üçün könüllü olaraq kombatımızın qrupuna qoşuldu. Bütün şəxsi heyətdə döyüş ruhu çox yüksək idi. Suqovşanda 530 deyilən yüksəkliyə hücuma keçdik. Gecə saat 1-də qruplarla 12 kilometr yol qət edərək səhərə yaxın həmin yüksəkliyə çatdıq. Bizim artilleriyamız düşmənin mövqelərini atəşə tutmuşdu. Sonra biz hücuma başladıq. Tabor komandiri Ramı Taciyevlə bir neçə zabit və əskərlərimiz şəhid oldu. Amma biz hücumu dayandırmadıq. 12-13 nəfərlə 3 saata yaxın döyüş apardıq. Şəhidlərimizin qisasını almalıyıq, düşməni məhv etməliyik deyərək Səddam hər kəsdən öndə gedirdi. Gizir Bəxtiyar Hüseynov söylüyür ki, Səddam gelin qrupu lap öndə, bizim qrup onların arxasında irəliyirdi. Düşmən bizim yolumuzu minamyot atəşinə tuturdu. Biz onlara lazımınca dəstək verə bilmədik. Səddam tək özü düşmənin 30-dan çox əskərini məhv etmişdi. Sursatı qutaranda öldürdükləri düşmən əskərlərinin silahlarını götürüb özlərinə qarşı istifadə edirdi. Əskər yoldaşlarından biri danışır ki, Səddam lap qabaqdaydı. Düşmən postuna girməyə bir neçə metr məsafə qalmışdı. Düşmənin arxasına keçmək istəyərkən snayper gülləsinə tuş gəldi. Alnından vuruldu, yerə yıxıldı. Yenə ayağa qalxdı, bir də irəlləməyə başladı. Bu səfər güllə onun sinəsindən dəydi. Biz onu çox səslədik. Əyil, əyil, amma o düşmən qarşısında əyilmədi. 4 güllə yarası aldıqdan sonra Səddam şəhid oldu. Amma son nəfəsində çevrilib komandirinə, komandir, çaqqallar tülkü yuvasında gizlənib deyərək gözlərini əbədi olaraq yumdu. Səddamın bölük komandiri və bir neçə döyüş yoldaşları ilə birlikdə şəhid oldu. Könüllü döyüşçü əskər Süleyman deyir ki, 15 gün idi tanıyırdım. O qədər istiqanlı mehriban oğlan idi. Biz onu Güləriz oğlan deyə çağırırıq. Noyabrın 9-undan 10-una keçən gecə könüllü olaraq 30 nəfərlik bir heyət düzəltdik ki, neytralda qalan şəhidlərimizin nəşini götürək. Mənə dedilər, sən getmə, təhlükəlidir. Qrup komandirinə söylədim ki, Səddam kimi oğulların yolunda ölmək varsa şükür ilahinin məsləhətinə. Biz hücuma keçmək üçün
qaranlıq çökməsini gözləyirdik. Gecə saat 2-3 radələrində əmr gəldi ki, əməliyyat dayandırılsın. Mənfur düşmənlərimiz ordumuzun gücünə tab gətirməyib təslim olmuşdu. Müharibə bitdikdən sonra, yəni noyabrın 16-sı şəhidlərimizin nəşini neytral ərazidən götürmək mümkün oldu. 4 şəhidin nəşi bir yerdə idi. Səttamın nəşi 40-50 metr kənarda, ətrafı isə düşmən tərəfdən minalanmışdı. Həmin vaxt düşmənlərdən öz meyitlərini götürmək üçün toplaşmışdılar. Bir erməni hərbiçi bizə söylədi ki, düşmən də olsaq bunu demək mənə əskəri borcumdur. Bu əskər doğrudan da bizə çox ağır zərbələr vurdu. Əsl qəhrəmanlıq adı bu əskərə düşür. Bu sözləri düşmənin dilindən eşitdikdə mən elə bir qürur yaşadım ki, həqiqətən Səddam kimi oğulların nəşini bir an öncə götürmək üçün ölməyə dəyərdi. Odur ki, torpaqlarımızın bütövlüyü və azadlığı uğrunda canlarından keçən oğullar heç bir zaman unudulmamalıdır və unudulmayacaq da. Ölümündən sonra Azərbaycan Respublikası Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin müvafiq sərəncamına əsasən Səddam Ələddin oğlu Bayramov vətən uğrunda vətən müharibəsi iştirakçısı, Suqovşanın azad olması, göstərdiyi igidliyə görə və şücayətə görə medalları ilə təltif olunsun. Unutmayaq ki, qazanılan titulları, vəzifələri, rütbələri, mükafatları, ən qiymətli hədiyələri belə kölgədə qoyan bir ad var, şəhidlik adı. O adı həyatı bahasına qazanan gidim, mübarəkdir şəhadətin, şəhidim, ahirətinə daima nur yaxsın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Thank you.